Əlilliyin təyinatı ilə bağlı Nazirliyi tərəfindən yeni meyarlar hazırlanır. Bunu Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirilən iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev deyib. O bildirib ki, Nazirliyə müvafiq tapşırıq verilib ki, əsassız əlillik təyinatlarına ciddi nəzarət etsin. Əlillərin hüquqları haqqında yeni qanun qəbul olunub, bu sahədə yeni qanunvericilik bazası hazırlanıb, yeni qaydalar hazırlanıb, əlilliyin təyinatı meyarları nazirlik tərəfindən yeni meyarlar hazırlanıb. Burada da nəzarət və yoxlamalar seçmə qaydada həyata keçirilir. Eyni zamanda nazirliyin tibbi sosial ekspert komissiyalarına da ciddi tapşırıq verilib ki, əsassız əlillik təyinatlarla bağlı müraciətlərə diqqətlə baxsın. Və mən qeyd eləmək istəyirəm ki, 2020-ci ilin yanvarın 1-dən bilirsiniz ki, deməli, tibbi sığorta mexanizmi ölkəmizdə, yəni qüvvəyə minib, təbib bu məsələlərlə artıq məşğul olur. Yəni, bugün tibb məsələləri təbibin nəzarəti altındadır və biz təbiblə sıx işləyirik. Yəni, bu istiqamətdə də, orada da bu günləri hazırda əlilliklə bağlı bilirsiniz ki, göndərişlər yerli tibb məsələləri tərəfindən forma 8 şəklində vurulur, göndərilir. Orada da növbəlliyə əsasında əlilliyi olan şəxslərlə bağlı deməli tədbirlərimiz həyata keçirilir. Əlbəttə ki, bu hər bir biz vətəndaşın bir qüsuru ilə bağlı, məhdudiyyəti ilə bağlı biz bunu yəni əlil kimi adlandıra bilmirik. Əlilliyin təyin olması ilə bağlı meyarlar var. Həmin meyarlara uyğun olaraq, yəni cavab verən şəxslərə biz əlillik təyinatı aparırıq. Bu dəyişiklərin məqsədi sırf keyfiyyətin, yəni göstərilən xidmətin keyfiyyətinin yüksəldilməsi ilə haqqı olan vətəndaşlarımızın bu sistemə, belə deyək də, əlilliklə bağlı sistemə gətirilməsidir.